Prezident İlham Əliyev Noyabrın 25-də Rusiya Elimlər Akademiyasının prezidenti Aleksandr Sergeyevin başçılıq etdiyi nümayəndə heyətinə qəbul edib. Görüşdə Azərbaycanla Rusiya arasında iki tərəfli münasibətlərin müxtəlif sahələrdə uğurla inkişaf etdiyinə qeyd olunub. Əlaqələrimizin inkişafında humanitar sferada, o cümlədən elmi sahədə əməkdaşlığın rolu vurğulanıb. Bu sahədə əməkdaşlığımızın zəngin tarixə malik olduğu bildirilib. Müasir dövrdə bu əməkdaşlığın daha da möhkəmləndirilməsinin önəminə toxunulub. Rusiya Elmlər Akademiyasının prezidenti Aleksandr Sergeyevin səfərinin elmi əməkdaşlıq sahəsində əlaqələrin perspektivlərinin müzakirəsinə və daha da genişləndirilməsinə töhvə verəcəyi qeyd edilib. Aleksandr Sergeyev Rusiya Elmlər Akademiyasının xatirə medalını prezident İlham Əliyevə təqdim edib.